Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Əgər Prezident Vladimir Putin Xankəndi və ətraf bölgə ilə bağlı təhlükəsizlik məsələsini Nikol Paşinyanla müzakirə edibsə, deməli, həm beynəlxalq hüquqi, həm də Rusiyanın Azərbaycanla imzaladığı müttəfiqlik fəaliyyəti barədə Moskva bəyannaməsini kobud şəkildə pozub. Türkiye ve Azerbaycan Cənubi Qafqazla bağlı belə iki başlı oyunları adeten reaksiyasız bırakmır, yəni yaxın vaxtlarda cevap adımlarının atılma ihtimalı kifayet kadar yüksəkdir. Brüssel görüşünün nəticələri artık Cənubi Qafqazda cərəyan edən proseslere birbaşa təsir göstərməyə başlayıb. Ukrayna savaşında məğlub duruma düşərək ciddi şəkildə zəifləmiş Rusiyanın regiondakı hegemonluq mexanizmləri öz əhəmiyyətini itirməkdədir. Və Rusiyanın çoxsaylı sanksiyalara məruz qalması, dünyadan sürətlə təcrid edilməsi də Kremli çıxılmaz vəziyyətə salıb.